Bəncə eləcək telefonu göstərsən. Ha, axşam, axşam. Ya o evə. Bizdə bu dillər, rəhmət. Bizdə çox aldatma yoxdur bunlar. Bir də bu xəbərində Tamamı da kəmənə yapdı. Hələ onu oldu. Tək sözüm üçün yox. Ətrafım üçün. Tamam, mən gəlib deməyəm. Demə sənə, 6-10 maaşam mənə. Sən məndə yaxşı yaxşı. Sən alıqın yaxşı. Bizi qoruyuz. 90% səhərlə bildirilmək. Bu basın girsin işə. Bildirilmək. Bu basın girsin işə. Allahın dostu, teknatlar var, tanışıqlar. Dirəm. Mənim altım dirəm. Baxıram, ofisi neçə yaşında var? Evlənmək. Tam bu sözü. Tam bu sözü. Sizin iki yaxşı yaşı. İstəyimiz nədir? Bu torpağımızda çıxan sərbət, şəhid adı. Qarabağda. Cəmiyyət işinə təmin. İnsanlarımızın rifahı yaşasın, təmin olunsun, normal yaşasın. Yoxsa biz demirik ki, siz daşıyın apaqla avrapaq. Biz qırılaq burdan. Mən evimə girəndə başa çağa girib, kim dənə çörək birini ala bilməyəm. Mən onu istəmirəm. Niyə eləmək? Niyə eləmək? Elə, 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 Ha, avtobus çıxacaq, var cüzdür bilə, gördün. Bir avtobus çıxacaq, çəkiliş edəcəm, mətbuatda. Necə? Avtobus çıxacaq. Yo, yo, yo. Ha, baxıram, çıxanda gedərəm. Nəsə? Ki, çıxam, cəymət onu çıxacaq. Nahat olun, mən qanlı qızım. Avtobus çıxanda, sadə çəkiliş edəcəm. Geriyə dur. Geriyə. Yox, çəkmişəm. Yox, çəkmişəm. Mən nəyəsə qoydum. Səsim belə tonu bu. Tonu bu. Tonu bu. Postum dedim buna. Çəkiliş edirəm. Deyir qoyma, deyirəm mən çəkiliş edirəm. Kim çəkiliş? Dəqiq. Yox, edəm baxın. Çəkiliş edirəm. Nə var ki? Maşını götür orada. Bu yolu keçəcəm, baxın onda. Onlar haradan çıxdılar ki, boşdurlar. Bunlar atıldı, boş, bu nə gətirdilər? Biz, boş aldıq, o nə gətirdilər?
Avtobüs getirirler, şimdi bırakır mısınız? Sizin getirirler. Ha. Ama bizimkiler, biz özümüz uçaktır. Avtobüs ne için gelir ki? Cam hafta kalmadı. Ben o zaman gidemez mi? Hayda şu. Çekilin çekil oradan. Çekil bu benim mesajım var. Dəhşət insanları zor gücü ilə avtobusa mindirirlər. Yığışdırmıram. Mən heç bir qanun pozisiyasında.
Mən içəri dəvət edib polis əməkdaşları çəkiş etdiymişəm, amma mən heç bir qanun pozisiyası etməmişəm, xatırladım ki. Dəvət etdilər polis əməkdaşları, çəkiliş etdiyim üçün, amma heç bir qanun pozuntusu etməmişəm. Yaxınlaş idarəyə dedim. Yaxınlaş idarəyə dedim.